Salam, mən Kerry Annə və Qısa Kurs Kompüter Elimlərinə xoş gəlmisiniz. Beləliklə bu seriya zamanı demək olar ki, yalnız kompüterlərə, onları işlədən sxemlərə və alqoritmlərə diqqət yetirdik. Nəticədə kompüterlər insanlar tərəfindən istifadə olunan alətlərdir. İnsanlar isə belə deyək, qarışıqdırlar. Biz başdan-başa məlum performans xüsusiyyətləri ilə insan mühəndisləri tərəfindən dizayn edilməmişik. Bəzən məntiqli, bəzən isə məntiksiz ola bilərik. Heç naviqasiya sisteminə qəzəblənmisinizmi? Vikipediyada məqsədsiz gəzmisinizmi? İnternet brauzerinizdə daha sürətli yükləmək üçün yalvarmısınız? Bu davranışlar insana xasdır. Faydalı istifadəyə yararlı və zövqlü kompüter sistemləri yaratmaq üçün biz həm kompüterlərin, həm də insanların güclü və zəif tərəflərini başa düşməliyik və bu səbəbdən yaxşı sistem dizaynerləri proqram yaratdıqda sosial idrak, davranış və qavrama psixologiyası prinsiplərindən istifadə edirlər. Şübhəsiz ki, istifadəsi əlverişsiz olan və irəliləməyinizə mane olan fiziki və ya kompüter interfeysi ilə qarşılaşmısınız. Ola bəsin ki, O qədər pis dizayn edilib ki, siz bunu anlaya bilməmisiniz və bundan imtina etmisiniz. Bu interfeysə zəif istifadə qabiliyyətinə malik olub. İstifadəyə yararlılıq bu məqsədə təsirli bir şəkildə çatmaq üçün insan tərəfindən yaradılan bir proqramə bənzər bir əsərin istifadə edilə biləcəyi dərəcədir. İnsan işini asanlaşdırmaq üçün biz insanları başa düşməliyik. Onların necə nice gördüklərindən və düşündüklərindən tutmuş reaksiya və qarşılıqlı əlaqəyə qədər. Məsələn, İnsanın görmə sistemi psixoloqlar tərəfindən yaxşı öyrənilmişdir. Məsələn, insanların rəng intensivliyini seçməkdə yaxşı olduğunu bilirik. Budur, onlardan üçü. Onları ən açıqdan ən tündə qədər düzə bilərsinizmi? Yəqin ki, bu barədə çox düşünmək lazım deyil. Bu, fitri qabiliyyət sayəsində rəng intensivliyi məlumatları davamlı dəyərlərlə göstərmək üçün əla seçimlər. Digər tərəfdən, insanlar rəng seçimində dəhşətli dərəcədə pisdirlər. Budur səliqəyə sala biləcəyiniz başqa bir nümunə. Narıncı mavi rəngdən əvvəldir, yoxsa mavi rəngdən sonra yaşıl hara gedir? Bunu göygürşağı kimi işığın dalğa uzunluğuna görə düzə biləcəyimizi düşünə bilərsiniz. Lakin bu barədə düşünmək üçün daha çox şey var. Əksər insanlar düzməkdə daha yavaş və səhvə meylli olacaqlar. Vizual sisteminizin bu anadan gəlmə səriştəsizliyinə görə rənglərdən istifadə edərək davamlı məlumatların göstərilməsi pis dizayn seçimi ola bilər. Elementləri müqayisə etmək üçün özünüzü daim bir rəng simvollarına istinad edərkən tapa bilərsiniz. Bununla belə rənglər kateqorik məlumatlar kimi heç bir sıralama olmadan diskret olduğu zaman üçün mükəmməldir. Bu açıq görünə bilər, amma interfeysin çox şeyləri etdiyinə heyran qalacaqsınız. Vizual qavrayışdan başqa insan idrakını anlamaq, beynin necə işlədiyinə uyğun interfeyslər inkişaf etdirməyə kömək edir. Necə ki insanlar məlumatı parçalara ayırdıqda, yəni elementlər kiçik, mənalı qruplara birləşdirildikdə daha effektiv oxuya, yadda saxlaya və emal edə bilər. İnsanlar qısa müddətli yaddaşda adətən təxminən 7 maddəni idarə edə bilirlər. Tutumlu olmaq üçün adətən 5 və ya daha az limitdən qruplaşma görürük. Buna görə telefon nömrələri 317 555 3897 kimi hissələrə bölünür. Unutacağımız 10 fərdi rəqəm əvəzinə daha yaxşı idarə ilə biləcəyiniz 3 ədəd. Kompüter nöqtəyi nəzərindən bu lazımsız yerə daha çox vaxt və yeri tələb edir. Buna görə də daha az səmərəlidir. Ancaq bu biz insanlar üçün daha səmərəlidir. Demək olar ki, həmişə xeyrimizə olan bir mübadilədir. Çünki şonu idarə edən bizik. Parçalanma, açılan menyu elementləri və düymələri olan menyu çubuqları kimi şeylər üçün kompüter interfeyslərinə tətbiq edilmişdir. Kompyuterlərin hamısını biri ilə yığması daha səmərəli olardı. Bu, yaddaş və ekran yerini boşa çıxarır. Lakin interfeyslərin bu şəkildə dizayn edilməsi onları vizual olaraq skan etməyi, yadda saxlamağı və daxil olmağı xeyli asanlaşdırır. İnterfeys dizaynından istifadə olunan başqa bir mərkəzi konsepsiya əlverişlidir. Bu termini hesablamada populyarlaşdıran Don Normanın fikrincə Əl birləşilik əşyalarının işlənilməsi ilə bağlı güclü ipucları verir. Plitələr itələmək üçün hazırlanmışdır. Düymələr yandırıb söndürmək üçün hazırlanmışdır. Yuvalar onlara əşyaları daxil etmək üçün nəzərdə tutulmuşdur. Faydalar istifadə edildikdə istifadəçi sadəcə baxaraq nə edəcəyini bilir. Heç bir şəkil, etiket və ya təlimat tələb olunmur. Qapı sapını yalnız itələməli olduğunuzu başa düşmək üçün çəkməyə çalışmısınızsa Əlvirişli qiymətini işləmədiyini gördünüz. Digər tərəfdən qapı piltəsi ən yaxşı dizayndır, çünki sizə yalnız itələmək imkanı verir. Qapılar olduqca sadədir. Onlara yazılı təlimatlar qoymaq lazımdırsa, rəsm növəsinə qayıtmalısınız. Əlvirişlilik 26-cı epizodda müzakirə etdiyimiz qrafik istifadəçi interfeyslərində geniş şəkildə istifadə olunur. Bu, kompüterlərin əmr sətirləri ilə müqayisədə daha asan istifadə edilməsinin səbəblərindən biridir. Ekranda hansı şeyləri kliklənə biləcəyini təxmin etmək lazım deyil, çünki onlar düymələrə bənzəyir. Onlar çıxır, sadəcə onları basmağınızı gözləyirlər. İstifadəçilərə erkin elementinin sürüşməsinə təklif edən ən çox bəyəndiyim imkanlardan biri dırnaqdır. Tutuşun yaxşılaşdırılması və onları haradan ən yaxşı tutacağınızı göstərmək üçün obyektlərə əlavə edilən bu faktura. Bu fikir və nümunə real dünya fiziki alətlərindən götürülmüşdür. Əlverişlilik anlaşığı ilə əlaqəli olan tanınma və giriş çağırma psixologiyasıdır. Siz bu effekti testlərdən yaxşı bilirsiniz. Buna görə çox seçimli suallar boşluqları doldurmaqdan daha asandır. Ümumiyyətlə insan yaddaşı söz, şəkil və ya səs kimi duyğu siqnalı ilə tətikləndikdə daha yaxşı olur. Buna görə də interfeyslər faylların silinəcəyi yer üçün zibil qutusu kimi ikonalardan, funksiyaların şəkilli təsvirlərindən istifadə edir. Bu ikonanın nə etdiyini xatırlamaq məcburiyyətində deyilik. Sadəcə simvolu tanımalıyıq. Bu həmçinin hansı əmrlərdən istifadə etmək üçün yaddaşınıza etibar etməli olduğunuz komanda xətti interfeysləri üzərində böyük təkmilləşdirmədir. Sil və ya aradan qaldır və ya zibil və ya vurmaq hər şey ola bilər. Bu əslində Linux-da rm-dir. Lakin hər halda hər şeyi tapmaq və öyrənmək üçün Asan etmək bəzən girişin yavaş olması deməkdir ki, bu da başqa psixologiya anlayışı ilə ziddiyyət təşkil edir. İnterfeyslərlə təcrübə qazandıqca işlərin necə səmərəli şəkildə ediləcəyinə dair zehni modellər qurmaq daha sürətli olur. Beləliklə, yaxşı interfeyslər məqsədlərə çatmaq üçün çoxlu yollar təklif etməlidir. Bununla əla bir nümunəsi Microsoft processorlarının redaktə açılan menyusunda tapa bilən və klaviatura qısa yolları ilə də İşləyən kopyalama və yapışdırma xüsusiyyətidir. Bir yanaşma təcrübəsizlərə xidmət edir, digəri isə mütəxəssislərə xidmət edir. Heç birini sürətləndirmir. Beləliklə siz də bir əldə iki qarpuz tuta bilərsiniz. İnsanların səmərəliliyini artırmaqla yanaşı, kompüterlərin də emosional cəhətdən ağıllı olmasını istərdik. Davrançlarını təsir olaraq da adlandırılan istifadəçilərinin emosional vəziyyətinə uyğun bir şəkildə uyğunlaşdırsınlar. Bu təcrübələri daha empatik, zövqlü və ya hətta ləzzətli edə bilər. Bu baxış bucağı Rosalinda Picard tərəfindən 1995-ci ildə psixologiya, sosial və kompüter elmləri aspektlərində birləşdirən fənlərarası bir sahənin başlanğıcını qoyan, affektiv hesablama haqqında məqaləsində ifadə edilmişdir. Bu insan təsirini tanıya, şərh edə, simulyasiya edə və dəyişdirə bilən hesablama sistemləri üzərində işləməyə təkan verdi. Bu böyük bir hadisə idi, çünki duyğuların öyrənmə ünsiyyət və qərar qəbul etmə kimi gündəlik işlərində idrak və qavrayışa təsir etdiyini bilirik. Təsiri nəzərə alan sistemlər bəzən köhnəlmiş sensorlardan istifadə edir ki, bu da danışıq və üz videosu kimi şeyləri, həmçinin tərləmə və ürək döyüntüsü kimi biometrik məlumatları qeyd edir. Bu multimodal sensor duyğu məlumatları insanların xoşbəxtlik və məyusluq kimi təsirli vəziyyətləri və dostluq və etibar kimi sosial vəziyyətlərin necə inkişaf etdirdiyini və ifadə etdiyini təmsil edən hesablama modelləri ilə birlikdə istifadə olunur. Bu modellər istifadəçinin müəyyən bir vəziyyətdə olma ehtimalını qiymətləndirir və sistemin məqsədlərinə çatmaq üçün bu vəziyyətə ən yaxşı şəkildə necə cavab verəcəyini müəyyənləşdirir. Bu istifadəçini sakitləşdirmək, etibar yaratmaq və ya ev tapşırığını yerinə yetirmələrinə kömək etmək üçün edilə bilər. Facebook tərəfindən 2012-ci ildə istifadəçi təsirinə baxan bir araşdırma aparıldı. Bir həftə ərzində data alimləri 100 minlərlə istifadəçinin lentlərindəki məzmunu dəyiştdirdilər. Bəzi insanlara daha çox müsbət məzmunlu, digərlərinə isə daha çox mənfi məzmunlu maddələr göstərilib. Tədqiqatçılar həmin həftə ərzində insanların yazılarını təhlil etdilər və müəyyən etdilər ki, daha çox müsbət məzmun nümayiş etdirilən istifadəçilər Daha çox müsbət məzmun dərrc etməyə meyllidirlər. Digər tərəfdən daha çox neqativ məzmun görən istifadəçilər daha çox neqativ yazılar yazmağa meyllidirlər. Aydındır ki, Facebook və digər xidmətlərin göstərdikləri sizə tamamilə təsir edə bilər. Məzmun qoruyucuları olaraq bizim üçün bu böyük bir fürsət və məsuliyyətdir. Buna görə bu araşdırma olduqca müvəssəli oldu. Bundan əlavə, kompüter proqramlarının insan ünsiyyətinə necə cavab verməsi ilə bağlı Bəzi maraqlı suallar doğurur. İstifadəçi kifsiz olarsa, bəlkə də kompüter əyləncəli, nikbin bir şəkildə reaksiya verərək onu əsəbləşdirməməlidir. Və ya bəlkə də kompüterə çətin olsa da müsbət cavab verməyə çalışmalıdır. Düzgün davranış böyük ölçüdə açıq bir araşdırma məsələsidir. Facebook-dan danışarkən bu başqa bir böyük tədqiqat sahəsi olan kompüter vasitəçiliyi rabitəsinin və ya CMC-nin əla bir nümunəsidir. Buraya sinxron rabitə bütün iştirakçıların eyni vaxtda onlayn olduğu video zənglər, eləcə də asinxron rabitə, tvitlər, elektron poçtlar və mətn mesajları kimi insanların istədikləri və ya edəbildikləri zaman cavab verdiyi yerlərə daxildir. Tədqiqatçılar ifadələrin istifadəsi, növbə alma kimi qaydaları və müxtəlif ünsiyyət kanallarında istifadə olunan dil kimi şeyləri öyrənirlər. Maraqlı tapıntılardan biri odur ki, İnsanlar üz-üzə qarşılıqlı əlaqədən fərqli olaraq, kompüter vasitəçiliyi ilə aparılan söhbətlərdə daha yüksək səviyyələrdə özünü açıqlama, yəni şəxsi məlumatı ortaya qoyurlar. Beləliklə, istifadəçinin qrid bir tiş bekov baxmağa neçə saat sərf etdiyini bilən bir sistem yaratmaq istəyirsinizsə, üzü olan virtual agentdəndirsə bir chatbot yaratmaq daha yaxşı ola bilər. Psixologiya sahəsindəki araşdırmalar da Gözlərə baxmağın insanların diqqətini inandırmaq, öyrətmək və cəlb etmək üçün son dərəcə vacib olduğunu göstərdi. Danışarkən başqalarına baxmaq qarşılıqlı baxış adlanır. Bunun öyrənmə, dostluq etmək və ya iş sevaddələşməsini bağlamaqdan aslı olmayaraq, əlaqənin artırdığı və söhbətin məqsədlərinə çatmağa kömək etdiyi göstərildi. Video lentə alınmış mühazirə kimi, şəraitdə təlimatçı nadir hallarda kameraya baxır və bunun həvəsinə Müəllim fiziki olaraq və orada olan tələbələrə baxır. Bu onlar üçün yaxşıdır, lakin bu onlayn mühazirələrə baxan insanların əlaqəni azaltması deməkdir. Buna cavab olaraq tədqiqatçılar başı və gözləri əyərək müəllimin kameraya birbaşa uzaqdan baxan şəxsə baxdığı kimi görünə bilən kompüter görmə və qrafika proqramı hazırladılar. Bu texnika artırılmış baxış adlanır. Oxşar üsullar demək olar ki, həmişə ekranların üstündə yerləşən Web kameraların yerləşdirilməsinin düzəltmək üçün video konfrans rənglərinə də tətbiq edilmişdir. Siz adətən birbaşa veb kamera ilə deyil, söhbət partnyorunuzun videosuna baxdığınız üçün onları həmişə aşağıya baxılmış kimi görünəcəksiniz. Qarşılıqlı baxışları pozacaqsınız. Bu da hər cür xoşa gəlməz sosial yan təsirlər yarada bilər. Güc balansızlığı kimi. Xoşbəxlinkdən bu rəqəmsal olaraq düzəldilə bilər və iştirakçılara sanki Onların gözlərinə məhəbbətlə baxırsınız kimi gələcək. İnsanlar antropomorfizasiya edən obyektləri də sevirlər və kompüterlərdə istisna deyil. Xüsusən də keçən epizoddakı robotlarımız kimi hərəkət etsələr keçən əsirdə üstünlük təşkil edən sənaye istifadəçilərdən başqa robotlar insanlarla tez-tez qarşılıqlı əlaqədə olduqları tibb, təhsil və əyləncə məkanlarında getdikcə daha çox istifadə olunur. İnsan-robot əlaqəsi və ya HRI, insanların müxtəlif robotların davranışlarını və formalarını necə qavradıqlarını və ya robotların birləşərək çox yönləndəmsiz olmamaq üçün insan sosial siqnallarını necə şərh edə bilməsi kimi bu qarşılıqlı əlaqələri öyrənməyə həsr olunmuş sahədir. Keçən epizodda müzakirə etdiyimiz kimi, robotların mümkün qədər görünüşü və qarşılıqlı əlaqəsi baxımından insana bənzətmək üçün davam edən bir axtarış var. Mühəndislər ilk dəfə olaraq 1940-cı-50-ci illərdə robotlar yaradanda heç də insana bənzəmirdilər. Onlar demək olar ki, insana bənzəməyən sənaye maşınları idi. Zaman keçdikcə mühəndislər insana bənzər robotlar yaratmaqda getdikcə daha yaxşı oldular. Onlar başlarını qaldırdılar və iki ayaq üstə gəzdilər, lakin tam olaraq restoranlara gedə və insan kimi maskalanma bilmədilər. Kameraları süni gözbəbəkləri ilə əvəz etdikcə Və metal şassiləri sintetik ətlə örtdükcə işlər bir az qeyri-adi hala gəldi. Qorxulu və narahatici hisslər oyatmağa başladı. Demə onlar ki, insan və əslində insan arasındakı realizm dək bu düşüş qeyri-adi valide kimi tanındı. Robotların da insanlar kimi davranması ilə bağlı mübahisələr var. Artıq bir çox dəlil göstərir ki, robotlar bizim kimi hərəkət etməsələr belə, insanlar onlarla sosial konversiyalarımızı bilirmiş kimi davranacaqlar. Və bu qaydaları pozduqda, məsələn, sırada önünüzdə keçdikdə və ya ayağınızı basdıqda, üzr istəməyədikdə insanlar həqiqətən dəli olurlar. Bu da bizi bir çox sualla tək qoyur. Məsələn, dizüstü kompüterinizə yalan danışa bilərsiniz, ancaq dizüstü kompüteriniz sizə yalan danışmalıdırmı? Bu sizi daha təsirli və ya xoşbəxt edərsə, yoxsa sosial media şirkətləri sizə Göstərdiklərinin məzmunu izləməlidirlər ki, saytlarında daha uzun müddət qalasınız və daha çox məhsul alasınız. Yeri gəlmişkən edirlər. Bu cür etik mülahizələrə cavab vermək asan deyil, lakin psixologiya ən azı hesablama sistemlərimizdə dizayn seçimlərinin təsirlərini və nəticələrini anlamağa kömək edə bilər. Ancaq müsbət tərəfdən dizaynın arxasındakı psixologiyanı başa düşmək əlçatanlığının artmasına səbəb ola bilər. Daha çox insan indi həmişəkindən daha intuitiv olduqları üçün kompüterləri başa düşə və istifadə edə bilir. Konfrans zəngləri və virtual sinif otaqları daha məqbul təcrübəyə çevrilir. Robot texnologiyası təkmilləşməyə davam etdikcə, əhali bu qarşılıqlı əlaqədə daha rahat inkişaf, üstəlik psixologiya sayəsində hamımız dırnaq vurma sevgimiz üzərində bağlına bilərik. Gələn həftə görüşərik.